Regional şəbəkə dedikdə bildiyimiz bir rayonu əhatə edən internet şəbəkəsi nəzərdə tutulur. Bizim yeni məktəbimiz artıq tikilir və biz şagirdlər olaraq bunun üçün çox sevinirik. Artıq orada bizim fən kabinetlerimiz olacaq, müasir şəraitimiz olacaq, biz dərslərimizi yaxşı oxuyacağıq. Ağstafa rayonun Köçbəlili kəndində modul tipli məktəb binasının quraşdırılmasında əsas işlər artıq görülüb. Bina təxminən bir aydan sonra müəllim və şagirdlərin istifadəsinə veriləcək. Modul tipli yeni məktəb binası 132 şagird yerlikdir. Məktəb sinif otaqları, müəllimlər otağı və kitabxanadan ibarət olacaqdır. Yeni məktəbdə su kanalizasiya xətləri çəkiləcək, istilik sistemi və nəzarət kameraları quraşdırılacaq. Köçbəlli kənd Rafiq Alıcanov adına tam orta məktəbin hazırki binası isə köhnəlib və yenisinə ehtiyac yaranıb. Ötən əsrin 60-cı illərində inşa olunan binadakı şərait tədrisin müasir tələblər səviyyəsində qurulmasına imkan vermir. Mən informatika müəllimi olaraq demək istərdim ki, mən şagirdlərə fənnimi çox yaxşı tədris eləməyə çalışıram. Amma istərdim ki, bunun üçün kompüter otağımızda müasir şəkildə olsun ki, şagirdlərə öz biliyimizi daha yaxşı şəkildə çatdıra bilək. Yeni məktəb binasında müəllim və şagirdlərin arzuladıqları şərait yaradılacaq. Binanın quraşdırılmasına ötən ilin dekabr ayından başlanılıb. Binanın ümumi ərazisi 6378 kvadrat metrdir. 12 sinif otağı, fən kabinetlərindən ibarət modul tipli məktəb, dərs avadanlıqları ilə da təchiz olunacaq. Anamər Nəbiyev, İlmar Qasımov, Səkinə Babobəyova, ASTV Xəbər.